Keçək üçüncü məsələyə. Üçüncü məsələdə məsələ bu şəkildədir. Cüzbüzalın sahəsi x kvadrat plus 5x plus 6 bölmə x minus 4 dirsə, A-yə uyğun ifadəni tapın və sadələşdirin. Və burada cüzbüzalıdır, uzunluğu A-dır. Yəni, tərəflərindən biri A-dır, biri də x plus 2 bölmə 3x minus 2. Aydındır ki, cüzbüzalın sahəsi onun tərəflərinin, daha doğrusu qonşu tərəflərinin və yaxud eni ilə uzunluğunun hasilinə bərabərdir. Bunu əsas götürərək biz burada belə iş görə bilərik. Yəni ki, belə yaza bilərik. Deməli, A vurmaq x plus 2 bölmək 3x minus 12 bərabərdir şərtə görə sahəmiz x kvadrat plus 5x plus 6 bölmək x minus 4. Nəradan A-nı tapsaq, sağ tərəfi, yəni bu yazdığım bu kəsri vuracaq bu ifadənin tərsini. 3x minus 12 bölmək, x plus 2. Bu da bərabərdir. Bərabərdir. Deməli, burada biz yuxarıda kəsrin bu surətindəki ifadə vurğularını ayırsaq, və teoremin üzrə, yəni ki, biz bu köklərin biri mənfi 2-dir, biri də mənfi 3-dir. Onda belə olacaq. X plus 2, X plus 3 vurma. Yuxarıdan da buradan 3 çıxır ortağı vuruq. Qalır X minus 4 bölmə X plus 2. Buna bərabərdir. Burada demək, ixtisar var. İxtisar eləyək ifadələri və yuxarıda qalır 3 vurmaq x plus 3. Bu da bərabərdir 3x plus 9. Və üçüncü məsələ üçün, hansı ki məsələ bu şəkildə idi ki, cüzbüzalının sahəsi kəsirdirsə, verilmiş ifadədirsə, A-ya uyğun qiymət tap və taparaq biz cavab olaraq yazırıq cavab. Demək, 3x plus 9.